Deməli, Əli bəy, mənə də gəlir ki, əslində desəm mən bir dəfə də bunu hansısa söhbətlərdə demişəm ki, İlham Əliyev sanki yəqin ki, sizin bütün müsahibələrinizi açığı diqqətlə izləyir və mən bunu çox ciddi şəkildə deyirəm. Çünki onun çıxarmağa çalışdığı, götürdüyü bəzi nəticələr də var hər halda. Müşahidə olunur cəmiyyətdə. Yeri gəlmişkən bunu bu elə bütün ölkədə də yayılıb açığı. Məsələn, mənə qalxdan dedilər ki, icra başçısı özünün yaxın bir çevrəsində deyib ki, bir qonaqlıqda, bu nə, bu qorxaq adam, elə Əli Kərimli bunu nə deyir, bu da gedir onu eləyir. Qalxın icra başçısı deyib bunu. Ya, bunu, yəni cəmiyyətdə də bu fikir var, ona görə mən dedim ki, İlham Əliyev belə 100% sizin bu müsahibələrdən hansısa nəticələri çıxarır hər halda. Son müsahibənizdə də İlham Əliyevin siyasi islahatlara açılıma getdiyini təbliğ edənlərə cavab olaraq demişdiniz ki, İlham Əliyevin özü belə siyasi islahatlara başladığını hələ deməyib. Amma deyəsən bu irad da nəzərə alındı və Novruz təbrikində İlham Əliyev siyasi islahatlara başlayacağını dedi hər halda. Üstəlik onu da dedi ki, islahatların, o cümlədən siyasi islahatların alternativləri də yoxdur. Baxmayaraq ki, adam 16 ildir hakimiyyətdədir, yalnız 16 ildən sonra bu ifadəni dedi. İndi siz necə düşünürsünüz? İlham Əliyev artıq islahatlara başlanmış bir prezident sayıla bilər mi? Hansı siyasi islahatları gözləyə bilərik biz bu İlham Əliyevdən? Ümumiyyətlə bu Əliyev nəyə görə siyasi islahat anonsunu elədi? Bunun arxasında hansı niyyətlər, hansı sirlər, hansı şübhələr var? Qənimət bəy, çox geniş, əhatəli sual verdiniz. Bəli. Gəlin ki, mən də biraz əhatəli bu barədə danışım. Amma əvvəlcə deyim ki, deməli o hansı rayonun icra başçısına istinadən dediniz. Deməli, əlbəttə ki, müxalifəti dinləmək də, xalqı dinləmək də normaldır, nəzərə almaq lazımdır və bunun İlham Əliyev gərək kompleksini yaşamasın və bu adamlar da belə kampaniyalar aparıb adamda müxtəlif komplekslər yaratmasın. Bundan sonra da o da durub özünə ehtiyac duymasın ki, sübut eləsin ki, yox, mən xalqın dediyini eləmək istəmirəm. Ona görə də xalqın tələblərini eşitmək lazımdır. Xalqın tələblərini eşitmək heç bir dövlət başçısını alçaltmaz. Əksinə, məsələn, indi biz bu işgəncə ilə bağlı xalqımızın yekdil tələbini ortaya qoyduq. Bu xalqın yekdil tələbidir, bu Əli Kərimlinin tələbi deyil təkcə. Və xalqın yekdil tələbinə qarşı getmək istənilən dövlət başçısını tamamilə xalqın gözündən tamamilə salar, ona qarşı hiddəti artırar. Ona görə də İlham Əliyev bu nöqteyi nəzərdən yanaşsın bu məsələlərə. Qaldı siyasi islahat söhbətinə. Əlbəttə ki, formal olaraq bu siyasi islahatlar olacaq, islahatların alternativi yoxdur deməsinin özünü də mən müsbət istiqamətdə olan addım kimi qiymətləndirirəm. Amma o başqa məsələ ki, bu bizi aldatmalıdır yoxsa yox? Xeyr, aldatmalı deyil. Bu sözlə heç nə əldə olunmur və bu sözün ayrılıqda heç bir çəkisi yoxdur. Hə, siyasi islahatlar olacaq, siyasi islahatların alternativi yoxdur. Baxaq görək, hansı halda bəs bu sözün çəkisi olardı? Siyasi islahatlar deyəndə ölkənin siyasi həyatında nələrin dəyişməsindən söhbət gedir? Ölkənin siyasi problemi nədir ölkədə? Ən böyük problem odur ki, ölkədə hakimiyyət bölgüsü yoxdur. Elədir? Bütün hakimiyyət icra hakimiyyəti, məhkəmə hakimiyyəti, qanunverici hakimiyyət, hamısı bir əldə, hətta məhkəmə hakimiyyətinə qədər. Deməli, bunların hamısı bir əldə, İlham Əliyevin əlində toplanıb, ölkədə klassik avtoritar idarə etmə var. İndi İlham Əliyev o səlahiyyətləri parlamentə, məhkəməyə, Nazirlər Kabinetinə bölmək, paylaşmaq niyyətindədirmi? Əgər bu niyyətdədirsə, desin bunu bilək və biz də hesab edək ki, bəli, əhəmiyyətli yoxsa əhəmiyyətsiz, amma hər halda bu bir addımdır. Nə qədər mahiyyət etibarilə bu yenidən bölgü adekvat olacaq, onu sonra dəyərləndirərik. Amma istənilən halda durub desə ki, bəli, indi bizdə də hakimiyyət bölgüsü olmalıdır və Azərbaycanda super prezidentliyin səlahiyyətləri bölünməlidir. Bir hissəsi parlamentin səlahiyyətini artırmağa xidmət eləməlidir. Bir hissəsi Nazirlər Kabinetinin mövqeylərini gücləndirməlidir. Bir hissəsi məhkəmə hakimiyyətinin xeyrinə ləğv olunmalıdır. Bir hissəsi yerli öz idarəyə keçməlidir. Bunu desə, bilərik ki, siyasi islahatdan söhbət gedir. Sonra nədir Azərbaycandakı siyasi idarə etmənin əsas problemi?
Azərbaycanda siyasi idarə etmədəki əsas problem ailə hakimiyyətinin olmağıdır. İlham Əliyev hakimiyyəti atasından miras olaraq alıb, öz həyat yoldaşını ölkədə heç arada seçilmədiyi halda ölkənin ikinci vəzifəli şəxsi təyin eləyib və indi də siyasi kulvarlarda ciddi şəkildə müzakirələr gedir ki, hakimiyyət yenə də ailə prinsipi ilə ötürüləcək. İlham Əliyev siyasi islahatdan danışırsa, nə etməlidir? Azərbaycan siyasətində bir ailənin dominantlığına son qoymalıdır. Deməlidir ki, bir, bundan sonra mənim ailəmdən olan biri məni əvəz eləməyəcək. Hə, onların seçilib-seçilmək hüququ var. İlham Əliyev gedər hakimiyyətdən, başqa biri gələr hakimiyyətə, həmin adam da öz bacarığı ilə seçilərsə seçilər. Amma İlham Əliyevin özünün birbaşa estafeti ailə üzünə verməsi ailə, sülalə hakimiyyətidir və siyasi islahatdan danışıb ailə, sülalə hakimiyyətini davam elətdirmək olmaz. İlham Əliyev özünün həyat yoldaşını birinci vitse prezident ölkədə ikinci vəzifəli şəxs təyin eləyib. Bu vəziyyət qaldıqca necə siyasi islahatlardan söhbət gedəcək? Bütün hakimiyyət bir ailənin əlində cəmləşib. Deməli, İlham Əliyev gerçək siyasi islahatlar barədə düşünürsə, nə etməlidir? Həyat yoldaşını birinci vitse prezident vəzifəsindən azad eləməlidir. Başqa adamlarla, əqidədaşları ilə varsa paylaşmalıdır. Başqa adamlar təyin olunmalıdır bu vəzifələrə. Azərbaycanın siyasi idarə etməsinin növbəti böyük problemi nədir? Seçki olmaması. Seçkinin olmaması bir ölkənin ən böyük siyasi problemidir. İlham Əliyev bu barədə açıq danışmalıdır. Deməlidir ki, biz seçki sistemini təkmilləşdirəcəyik. Proporsional sistem qayıdacaq. Seçki komissiyalarına etimadı təmin etmək üçün hansısa islahatlar həyata keçirəcək, onlar yenidən qurulacaq. Deyirmi bunu? Demir. Ona görə də o siyasi islahat söhbəti baş aldatmaq üçündür. Əgər ailə hakimiyyətinə toxunulmursa, əgər bir nəfərin sonsuz hakimiyyəti avtoritarizmə toxunulmursa, əgər seçki saxtakarlığının qarşısını almaq üçün heç bir mexanizmlər edilmirsə, hansı siyasi islahatdan gedə bilər? Amma biz biraz da davam edək. Ölkədə faktiki olaraq çox partiyalı sistem məhv edilir. Bizi dissident klubları səviyyəsinə salıblar. Qərargah götürə bilmirik, ofisimiz yox, qurultay keçirə bilmirik, konferans keçirdə bilmirik. Hər hansı partiya tədbirləri, hətta mətbuat konferansı belə keçirmək üçün fiziki imkanlarımız yoxdur müxalifətin. Müxalifət partiyasının sədrinin 13 ildir pasportu yoxdur. Bugün də 9 nəfər fəalı siyasi məhbusdur. Qərargahı partladılır. Qərargahının qarşısında qapısına qaynaq vurulub. Bu vəziyyət dəyişəcəkmi? İlham Əliyev bu barədə danışdı mı? Siyasi partiyalara, müxalifətə münasibət dəyişəcəkmi İlham Əliyev? Əgər bu olmayacaqsa, müxalifətə bundan sonra da indiyə qədərki münasibət qalacaqsa, necə siyasi islahatlardan söhbət gedə bilər? Ölkədə mətbuat tamamilə məhv edilib. Televiziyaların hamısı bir əldə, qəzetlər hamısı bir əldə, hətta saytlar belə bir əldə, radiolardan heç söhbət gedə bilməz. Bu vəziyyət davam edərsə, ölkənin kütləvi informasiya vasitələrinə müxalifətin alternativ fikrin çıxışı olmazsa, ölkədə azad mətbuat olmazsa necə siyasi islahatlar olacaq? Və nəhayət, bu islahatlardan danışan şəxsin hökuməti yanvar ayından bəri bizim mitinglərlə bağlı müraciətimizə yox deyir. Heç ölkədə gündəmdə siyasi islahat olmayanda, heç olmasa biz o məhsul stadionunda mitinglər keçirə bilirdik. İndi bu necə islahat olacaq ki, hətta məhsul stadionunda da miting eləmək olmaz? Buna kim ciddi bunu qəbul edə bilər? Kim buna gülməz? Kim bunun insanları aldatmaq üçün ortaya atıldığını düşünməz? Ona görə də siyasi islahat söhbətinin ortaya atılması hər nədirsə islahat deyil. Bəs nədir? Bunun arxasında sizin sualınızda olduğu kimi nə gizlənir? Hökumət nəyə nail olmaq istəyir? Yenə də Azərbaycan hakimiyyəti xalqın özünə qəzəbini görüb 19 yanvarda o qəzəbi soyutmaq istəyir, xalqdan vaxt almaq istəyir. Eyni zamanda beynəlxalq birliyin korrupsiya ittihamları ilə hökuməti divara sıxdığını görüb beynəlxalq birlikdən də vaxt tutmaq istəyir. Məqsəd əslində indiki mövcud ailə, klan hakimiyyətini qoruyub saxlamaqdır. Bütün bu kosmetik dəyişikliklər, imic dəyişiklikləri, İslahatlarla bağlı vəədlər isə vəəddən artıq bir şey deyil, məqsəd vaxt tutmaqdır
xalqı aldatmaqdır ki, yenidən insanların dəyişim istəyi azalsın, insanlarda siyasi aktivliyi aşağı düşsün, əsassız da olsa müsbət gözləntilər yaradılsın, dünya birliyində də ümid yaransın ki, artıq Azərbaycanda da nəhayət yuxarıdan hansısa islahatlar yaranır və onlar da davam eləsinlər öz korrupsiya əməllərini, Azərbaycan xalqını soymaqda davam eləsinlər, ailə hakimiyyətini davam eləsinlər, seçki saxtakarlığını davam eləsinlər və s. və ilaxır. Ona görə də bilmək lazımdır ki, xalqı və dünya birliyini aldatmağa yönəlib bu anonslar. Bu anonslar nə zaman real ola bilər? Mənim haqqında danışdığım ciddi məsələləri əhatə eləyərsə. Bir də başqa bir yardımçı niyyət də var bu islahat söhbətlərini, bilirsiniz. Hökumət bir də gözünü açdı, gördü ki, tamamilə siyasi baxımdan bankrot olub, müflüsdür. Yəni, komandasında xalqın etimad göstərdiyi kimsə yoxdur. Müəyyən deməli, adamlar deputat təyin olunub bu komandadan, onlara xalqın etimadı yoxdur. Çoxsaylı qəzetləri, saytları pulla satın alıblar, kimə dəstək fondunun pulları ilə bəsləyiblər, onların ictimai rəyə heç bir təsir yoxdur. Televiziyalarına baxan yoxdur, inanan yoxdur. Bunların yanında olan güya vətəndaş cəmiyyətini ki, satın alıblar yüzlərlə QHT rəhbərini, bunların sözünə baxan yoxdur. İndi rejim yeni qan istəyir. Hələ də nüfuzunu axıra qədər itirməmiş müəyyən adamların hakim komandaya kaptasiya olunması üçün bəhanələr düşünülür. Artıq indiyə qədər istifadə olunmuş həmin o cib müxalifəti əvvəlki effektini vermir. Əvvəlki effektini vermir, çünki artıq onların kimliyi məlumdur, onlar xalqı aldada bilmirlər, müxalif rolunu yerinə yetirə bilmirlər. Deməli, yeni adamlar lazımdır. Əvvəlki jurnalistlər həmin o kivə dəstək fondundan ev alıblar, qəzetləri vasitəsilə yaxşı maliyyələşiblər, onların ictimai fikrə təsiri yoxdur. İndi yeni, nisbətən cəmiyyətdə hörmətli olan konkret məlumatlar da var. Jurnalistlərlə iş aparılır ki, gəlin indi siz yeni media siyasəti həyata keçirdək. Nədir bu yeni media siyasəti? İTV-də də bunun əlamətləri var, ictimai televiziyada da. Əgər yeni media siyasəti doğrudan da pluralizmə, alternativ fikrə, meydan verməyə yönəlsəydi nə yaxşı. Amma burada məqsəd o deyil. Burada məqsəd hökumətin nəzarətində olan, amma baxılan televiziya yaratmaq istəyirlər ki, oradan həll edici məqamda hökumətin xeyrinə ictimai rəyi dəyişsinlər. Yeni-yeni, axıra qədər belə deyək, gözdən düşməmiş, bugün az çox müsbət imic olan jurnalistlərin vasitəsilə yeni-yeni qəzet layihələri ona görə düşünülür ki, ona görə yox ki, cəmiyyətdə pluralizm təmin olunsun, ona görə ki, həmin o adamlarının adının altında gizlənərək cəmiyyəti aldatsınlar. Bu dəfə desinlər ki, bilirsiniz nə var? Bu yeni adamdır, bunun ziyalı obrazı var, bu adam əvvəlkilər kimi deyil. Və bunun qəzetini oxumaq lazımdır, misal üçün, bunun dediyinə inanmaq lazımdır, bunun İTV-dəki çıxışına ciddi yanaşın, İTV-ni, başqa televiziyaları baykot eləməyin, hamınız gedib yığışmayın internet televiziyaların qarşısına, baxın, burada da pluralizm var. Adamları çəkmək, auditoriya toplamaq və sonra yenə də nə eləmək? Ailə hakimiyyəti üçün həqiqətləri saxtalaşdırmaq. Ona görə də bugün Azərbaycan xalqı çox ayıqlı olmalı, etiraf eləmək lazımdır ki, hökumətin ciddi məsləhətçiləri var. Onların arasında başqa ölkələrdən pul ilə tutulmuş muzlu məsləhətçilər də var. O məsləhətçilər ona işləmirlər ki, Azərbaycanda idarə etmə xalqa necə yaxınlaşsın, Azərbaycanın real problemləri necə həll olunsun. O məsləhətçilər rejimin xarakterinə uyğun olaraq məsləhətlər verirlər ki, xalq necə aldadılsın. Xalqın necə aldadılması ilə bağlı hökumətə məsləhətlər verirlər. Bax, bu da onun tərkib hissələrindən biridir ki, indi islahat, siyasi islahat, hüquqi islahat, başqa söhbətlər aparılır. İndi mən istəmirəm ki, siz siyasi islahatlardan danışdınız. Mən elə bu proqramı da hüquqi islahatları da bura qoşum, bunu bəlkə bir başqa vaxtı danışaram. Amma hüquqi islahat, yaxşı, hələ bunu institusional islahat qalsın bir kənara. Hüququ, məhkəməni ən çox bu eybəcər vəziyyətə salan İlham Əliyevin özünün rəhbəri elədiyi prezident aparatıdır. Bunu bir konsepsiyasız, proqramsız, finansız öz aparatına tapışa bilməz ki, məhkəmələrlə işiniz yoxdur. Kimdir bu məhkəmələri bədbəxt eləyən? Kimdir bu məhkəmələrə telefonla zəng eləyib, kimi nə qədər müddətə azadlıqdan məhrum etməkdir deyən? Kimdir bu buradakı bazara göz yuman?
Bu həmin prezident aparatı deyilmi? Həmin o aparatı cilovlamaqdan ötürü İlham Əliyevə xüsusi proqram lazımdır. Təbii, məhkəmə sistemi ilə bağlı gerçək islahatlara, proqramlara da ehtiyac var, qanunların dəyişməsinə də ehtiyac var. Bunu bir dəfə biz imkan olar ətraflı danışarıq. Amma mən onu demək istəyirəm ki, bu islahatın zərurətini dərk edən adam birinci öz aparatını yığışdırar. Deyər ki, ay şöbə müdürü, sən bu məhkəmələrə az göstəriş ver. İmkan ver Azərbaycanda bir dəfə də bu məhkəmələr risk eləyib prokurorun istədiyinin əleyhinə qərar çıxarsınlar. Baxın, indi deməli, Akif Çovdarovu həbs eləyiblər, onunla bərabər xeyr adamı da həbs eləyiblər. O başqa məsələ ki, bu günlərdə siyasi, deməli, azadlığa çıxmış siyasi məhbuslardan biri danışırdı ki, onunla bir yerdə məhbəsdə yatan bir nəfər gənc, deməli, əlbəttə o da bir cinayətdir, demək ki, küçədə bir nəfərin əlindən çantasını oğurlayıb qaçıb, quldurluq eləyib. Və buna görə həmin adam nə qədər məhkum edilsə yaxşıdır? 9 il. İndi həmin adamın danışdığını deyirəm, açıqı mənim yadımda deyil, Akif Çovdarova nə qədər iş veriblər, nə qədər azadlıqdan məhrum edilib. O deyib ki, indi necə olur axı, mən bir çanta oğurlamışam, mən də 9 il azadlıqdan məhrum edilmişəm, amma Akif Çovdarov da 9 il deməli, azadlıqdan məhrum edilib. Amma o bədbaxtın xəbəri yoxdur ki, 78 milyonu məhkəmə qərarı ilə oğurladığı sübut olunmuş Vidadi Zeynalov 3 ilə çıxıb həbsdən. Başqa birisi 10 milyonu mənimsəməyə görə 3 ilə çıxıb həbsdən. İndi o sumka çanta oğrusunun bundan xəbəri yoxdur, bədbaxtın ürəyi partlayar. İndi nə demək istəyirəm? Məhkəmədə rəsmən adam dedi ki, bizim məhkəmələrə təqdim elədiyimiz, düzüb qoşduğumuz, belə də ifadə elədi, cinayətlərin 20% bizim tərəfimizdən düzülüb qoşulmuş cinayətlər idi. Ondan soruşdular ki, nə qədər rəqəmdən gedir söhbət? Dedi ki, əgər biz həmin müddət ərzində 3-4 min cinayət işi göndərmişiksə məhkəmələrə, onun da 20% bizim düzüb qoşduğumuz idisə, deməli söhbət 600-800 arası cinayət işindən gedirdi. İndi mən soruşuram, İlham Əliyevin məhkəmələri o 600-800 Akif Çovdarovların yüzüb qoşduğu o cinayət işlərinin bircəciyini geri qaytara bildi və İlham Əliyev o məhkəmələrdən bunun məsuliyyətini soruşdu, heç olmasa o MTN-dən gəlmiş o saxta ittihamları təsdiq eləyən bir hakimdən soruşuldu mu ki, haradaydı sənin vicdanın, haradaydı sənin hüquq düşüncən, haradaydı sənin qanunlara bağlılığı? Bu adamlar cinayətkar idilər, aparıb insanları öz şəxsi həbsxanalarında saxlayırdılar, reketdiri eləyirdilər, dövlətin imkanlarından istifadə eləyib insanları şantaj eləyirdilər. Sonra da o saxta işləri gətirirdilər sənin qarşına və Azərbaycanda onlarla, bəlkə də yüzlərlə hakim həmin o saxta işlərlə bağlı hökmlər çıxarırdı. Azərbaycanda azı 100-ə qədər hakimin çıxardığı hökmlər Avropa Məhkəməsi tərəfindən ədalətsiz elan oldu. Niyə o adamların bircəciyindən məsuliyyət tələb olunmur? Onlarından məsuliyyət tələb olunmaqdan ötürü İlham Əliyevə xüsusi hansısa bir proqram lazımdır, hüquqi islahatlar proqramı lazımdır. Aydın deyilmi ki, korrupsiyoneri vəzifədə saxlamaq olmaz? Aydın deyilmi ki, qurama, MT-nin şərləmə əsasında quraşdırdığı ittihamnamələrin əsasında gözü yumlu, bəli, baş üstə deyib, hökm çıxardan insanlar bundan sonra o yüksək hakim adına yaraşmırlar. Ona görə də Qənimət bəy, çox sağ olun bu mövzuya toxundunuz. Bu siyasi islahatlarla bağlı deyilənlər insanları aldatmaq cəhdidir. Azərbaycan xalqının dəyişim istəyini azaltmaq cəhdidir. Baxın, çalışırlar, görürlər burada bu canlı yayınlarda insanların miting tələbini, istifa tələbini, dəyişim tələbini, hər şeyi eləyirlər ki, insanların gündəmi dəyişsin, insanlarda yalancı ümidlər yaransın. İnsanları şökləsinlər ki, sizin xüsusi tələbiniz olmadan da, mitinglər keçirilmədən də biz müəyyən güya islahatlara gedəcəyik, tədricən ölkəni dəyişəcəyik və s. və ilaxır. Xalqı aldatmaq cəhdidir. Bizim də müraciətimiz Azərbaycan vətəndaşlarına bundan ibarətdir ki, gözlə görünən, əllə toxunula bilən real nəticələr görməyənə qədər bu yalanlara inanmayın. Adamı nə qədər aldatmaq olar? Neçə ildir bizi aldadırlar? Artıq sözlə aldanan vaxtımız deyil. Artıq vədlə, quruca vədlə aldanan vaxtımız deyil. Ona görə də tələbkar vətəndaş olun, öz taleyinizə sahib çıxın və dəyişim istəyindən geri çəkilməyin.